Bildiyiniz kimi İran İslam Respublikası Azərbaycana münasibətdə qeyri-dost davranışları ilə davamlı olaraq gündəmə gəlməkdədir. Elə bizim səfirliyimizə son hücum da onu göstərdi ki, İran beynəlxalq hüququ, beynəlxalq konvensiyaları ümumiyyətlə ayaqlar altına atır. Bu mənada İranın Azərbaycana qeyri-dost addımlarından biri də Azərbaycan ərazisində müxtəlif təbəqələrdən olan insanları Azərbaycan əleyhinə, Azərbaycan dövlətinin, Azərbaycan xalqının milli maraqları əleyhinə əməkdaşlığa, müxtəlif şəbəkələrə cəlb etməsi ilə bağlıdır. Amma Azərbaycan İranın qarşısındakı 90-cı illərin zəif Azərbaycan deyil. Bugün bizim milli maraqlarımız ən yüksək səviyyədə təmin olunur və bundan sonra da istər təhlükəsizliyimiz, istər daxildə, istər xaricdə ən yüksək səviyyədə təmin olunacaqdır. Buna bizim gücümüz də, siyasi iradəmiz də kifayət qədərdir. Bilirsiniz ki, bugünə qədər Dövlət Təhlükəsizlik Xidməti bir neçə əməliyyat keçirərək bizim o 5-ci kolon adlandıracağımız həmin şəbəkələrin istiqamətində, şəbəkələrlə mübarizədə kifayət qədər ciddi nəticələr əldə edib, bununla bağlı dəfələrlə vətəndaşlarımıza da xəbərdarlıq edilib və bugün Daxili İşlər Nazirliyinin həyata keçirdiyi əməliyyat isə həmin şəbəkələrin tamamilə başqa bir ayağı, informasiya ayağının çökdürülməsi istiqamətində çox ciddi addımdır. Əlbəttə, ortada ciddi şübhələr var. Azərbaycan hüquq mühafizə sistemi məhz ciddi, əsaslı şübhələr əsasında hərəkət edir. Proseslərin gedişatı ilə bağlı istintaqın gedişindən asılı olaraq qiymətlər veriləcək, amma hər kəs, xüsusən bizim cənub qonşumuz bilsin ki, bu kimi cılız hərəkətlərlə, cılız insanlarla, cılız qruplarla, şəbəkələrlə Azərbaycan dövlətini, qüdrətli, qalib Azərbaycanı hansısa formada zərərə uğratmaq olmaz.